Arzu. Hay Arzu. Gördün? Gördün mənim elədiyimi? Ha? Gördün necə rəftar elədim ondan? Amma qadınla elə danışmaq lazımdır, o yerimiz. Yox, mənə hələ də çatmır ki, sən necə belə bir qıza yoxdur? Yox, sən belə bir qıza necə yox deyə bilərsən? Gəl bura. Mənim də başa sal. Gəl bura. Sən də başa sal. Keç. Keç. Gəl bura. Oğlum. Bax, qovma sənə deyirəm. Gəl bura gedəyəm. Sağ ol, Səfəcan. Arzu kimdir? Ha? Bilmirsən görə. Gördün? Gördün, dostların da səni qorumur. Gördün? Bir dəqiqə ürəyim, bir dəqiqə gedəm. Arzu. Arzu kimdir? Ha, mənim müdürümdür də, mənim müdürüm. Ha. Gördün? Ay. Sənəm kimdir? Ha? Git uşaq əlb. Sənəm deyirəm kimdir? Həm sevgilim. Gördün? Gördün? Utanırsan, xəcələ çəkirsən. Bəs falda çıxmışdı ki, sən mənə iki dənə qızla xəyanət edirsən. Aa, sən o falçılar. Bir dəqiqə. Bir dəqiqə, deyən, neyəsən? Gitsən sən. Əlindən öpəcəm. Bəsdir. Yığışdır bu inamsızlığı. Bezmişəm mən sənin bu hərəkətlərindən. Nə oldu? Arzu! Arzunu qaçırdılar. Ha? Necə qaçırdılar? Qaçırda bilərdə. Yəni mən bilim də bu kim qaçırda bilərdə Arzunda, ha? Danış da. Bəki dillənəsən, ha? Nədir boylanırsan? Danış da, danış, danışmırsan. Ha? Üzümə niyə baxmırsan? Üzümə baxamırsan? Baxamırsan üzümə? Tam. Dur, sakit ol. Görünə danışma imkan ver. Ha, bu da. Sənəm, bir an yadva sal. Üzlərini görmədin sən onları? Ha? Görmədim də üzlərini örtmüşdülər. Yəni kimin Arzu ilə düşmənçiliyi var? Deyə yəni bilmirəm. Necə də aklıma bir nəfər gəlmir, səni? Babak müəllim! Baba mənim kimdir? Atası? Dizi atası qaçırdı hər qızını. Yine danışırsan, deyirəm ki, Babak müəllimə demək lazımdır. Onda sən getdin, hələ biz burada. Yox, mən tək gedə bilmərəm. Mən gələrəm səninlə, gedə bir yerdə. Mənə bax. Sən... Olsun, yetərincə bu günlər ürəyim, həyəcan yaşamırsan. Get, mən... Şşş, bir gedim görürüm, nə olur bax olur. Ürəyim, gör. Mən sənə heç danışacağım, get. Uzatma, get. Get oğlum, get. Dəqiq danışacaqsan? 100% danışacağım, get. Dəqiq? Dəqiq 100% diyorum, danışacağım. Get sən, get. Get sən. Sakitləşin. Nəyə? Bildim. Hamımız birlikdə gedək. Sənə, deyirəm ki, biz ikimiz bir yerdə əl-ələ tutaq gedək Babək müəllimkinə deyək, hə? Elə bildim, barışmışıq. Hə, gedək. Gördüm, hələ gəlmişsiniz. Qoşuldum sizə. Xəstəsən sən. Dur, cəhənnəm ola bura. Özün yaxınsın. Kimsə danışacaq? Sənəm, sən danış, sən daha yaxşısın. Mən niyə danışıram? Sən potensial görkənsə sən danış. Yox da, mən danışa bilməyəcəm, mən bilmirəm, mən deyim. Eşitmirsiniz? Ha, eşitirim, mən eşitirim. Bir dəqiqə, məlum. Nə edəm, bıraqmaz.
Mənim, icazə verin, suala komandamızın kapitanı İskəndər cavab versin. İskəndər. Əla, mən hər kəs salamlayıram. İcazə verin, siz salamlayayım. Çox sağ olun. Özümüzü təqdim edəyik biz kimi ümumiyyətlə. Bu Mahirdir, mən İskəndər. Biz dostum, Mahir İskəndər. Mən sənə demək istəyirəm, biz kimik, biz kimin dostuyuq, kimin dostu, Arzunun dostu. Sual verin bir də mənə, xarşə bir də sual verin, hansı Arzunu, siz verməli sual, hansı qızınız Arzunun dostu deyilik. Biz bax, bu oğlan Arzunun dostlarıyıq. Mətləbə keç. Hə, deməli biz getmişdik obyektə, hansı obyektə, siz sual verməlisiniz ki, hansı obyektə getmişsiniz. Əgər sizin telefonunuzda navigator olacaq, mənə... Bak, görə! Dəmən, oturmuşdur, Zakir. Nə deyir? Bankların arzını qaçırdıblar. Mən də o deyəcəkdim. Vicdansız, nə istəyirsən məndən? Sizə yaraşdırmıram da bu sözləri. Az ziyan verdin mənə, hə? Gözün doymur sənin. Mənlik bir şey yoxdur. Hə, nə istəyirsən? Biləcəksən. Hamısını biləcəksən. Hər şeyin öz vaxtı var. Onsuz da adam gəlib məni tapacaq. Sən niyə belə gülürsən? Nə qədər pul istəyirsən, de. Pul təbii ki, lazımdır, amma təkcə burada pul deyil. Burada başqa söhbət var. Hər şeyin vaxtı var, biləcəksən. Eləmə. Nə istəyir bu? Nədir bunun dərdi? Pul istəyir, desin verim. Baba, mən üzr istəyirəm. Pul olsa deyərdi də, hə? Yox, deməzdi. Zakir, ay Zakir, sən mənim əlimə düş, Zakir. Bak, mənim yaxşısınız. Zakir kimdir? Bir şəkli zadı yoxdur sizdə, Zakirin, əllim. Məndə var, məndə var. Şəkli məndə var. Ay, həcalanım. Biz kollektiv çəkmişdik. Bu, mən heç tanış gəlmirəyim. Mən baxam, mən onu. Mən tanış gəlirəm, amma harada görmüşüm, yadıma salam bilmirəm, deyəm. Baxam. Yox, mən görməmişəm, heç yerdə görməmişəm. Bu, ünvan zadın bilən yoxdur. Bilmirəm ünvanı, amma ünvanı bilsəm, hələ ünvanına qaçırmayacaq qızı. Baba, mənim. Nol, yürəyə getdi. Marko, belə də sən evlisən, ey? Gicdi, başqa evlisən. Nolsa evliyim, evliyim nə dəxil var? Mən neyim indi, neyim indi, necə ayrıldım? Suyun nəfəs verir, hə? Suyun nəfəs verir. Xəstəsənsə, suyun nəfəsən, qaynatan demə. Ala, nolsa suyun nəfəs verir, təmbura qaynatan, bey. Babəmə. Siz, təcili yardım çağırın. Təcili yardım, nömrəsi təcili yardım. Babəməm, evi oğurirlər, ha? Babəməlim. İskəndər, səsin çıxmır. Parametr əlimə görə sən zəng eləməliydin. Hə? Mən kim dedim nömrədi? Mənə nömrəli kim dedi? Bir dənə desin, mənə 101 kim dedi? Kim dedi mənə 101? Mən çox şey deyirəm. Sən tupoysan, bilmirsən, 101 yanğın söndürəndir. Mən necə yığmadım onda? Sən dedin nə mənə? Sən dedin ki 101. Mən 101 dedim, sən 100-sə yığmadın. Ayşə, mən 101 olmadı, 101 yığmadım. Ey, sənə nə şey 102 yığın, tez ol 102 yığın. Ölür adam 103. 101 üstümə yığıram. Sən kəs bir alayım. Vebra. Sənə bəs nə olmuş axı? Vebra, sakitliyi yaradın, sakit ol.
Sevda hala. Demek sen bana demiştin Mahir'in yanında iki tane kız görürüm. Ha. Ha, gittim gördüm sen diyen kimdi. Mahir'in yanında iki tane kız var idi. Taşlıyordun da. Yok kızlar o kızlardan değildi. Biri İskender'in sevgilisi, o biri de müdürü. Bir şeydi, hala onunla diyeyim sana ki Arzu müdürünü sever. Sonra bize ne oldu? Sonra Arzu'nun müdürünü kaçırttılar. Kim? Bilmiyorum, kara maskallar. Sonra ne oldu? Sonra işte İskender'in sevgilisi durdu dedi ki Babek müellim. Kim? Babek müellim. Babek kaçırdı. Yok, biz de öyle düşündük ki Babek kaçırdı ama sen deme Babek müellim kızın atasıymış. Yaxşı! Aha, belə çıxır ki Babek'in kızı Arzu'nun müdürüdür. Arzu da həmin o kızı sevir, Babek'in kızını. Kim yandı ki? Ay Allah, sen sevindirsin. Haberi var kaca haberden. Fere görünmür indi seherden. Gözlerin zibil değil. Ne olur, ne sevindirsin? Demeli, ay ikram. Bizim o Babek'in kızı, Babek'in kızı bizim Arzu'nun müdürüdür. Doğrudan mısın? Doğrudan ama bir şey var ki kızı indi kaçırdılar. Neyi kaçırdılar kızı? Ne olsun kaçırdılar, kaçırdılar da tapacaklar da. Esas oldu ki Babek'in kızını. Sana sözüm yok. Şükür Allah'a. He, yaxşı, yaxşı, başa düşdüm. He, he, bildim, bildim. Sən özün necə? Dəhşətdir də bu qız, bağışlamır da məni. Başımıza bu qədər hadisələr gəlib, bağış... Bəsdir də. Düz eləyib bağışlam, sənə bağışlamaq olar. Kimə lazımdır sizin bu aşk romanınız? Qutlar da yerdə onu. Arzu, qardaşım, möhkəm ol. Dağ kimi yanmış arxanda sən. Biz dostuq, qardaşıq. Yadında saxla. Həyatda sənə öldürməyəcəyi bir şey sənə daha da güclü edəcək. Mənə inan. Bax, bu dediyin ifadənin sözün bizim mövzumuza nə dəxli var? İskəndər, bir dəqiqə şeylərini qocam ağzımıza. Yox, boşa sor məni, görüm nə dəxli var. Təsəllə verirəm, İskəndər, təsəllə verirəm. Mən sakitdəm. O mövzu nə dəxli var, necə söylüyünüz? Nə dedi, atası necədir? Hə, narahat olma, dedi, yaxşıdır. Biraz özünə yavaş-yavaş gəlir, həkim nəzarətindədir. Sən narahat olma. Lap yaxşı. Uşaqlar, mənim əslində bir gözəl bir ideyam var. Mənə inan. Çox axıra kimi dinlə mənim. Arzu, deyirəm bəlkə bu Zakirdir, bu nə ipləmədi, nədir, bunun gəl şəklini çıxartdıraq. Şəhərdə divarlara yapışdıraq, nə deyirsən? Maladəs. Əla. Təbrik edirəm. Halaldı. Super, super. Yo, gitsən sən. Yo, yəni xəstəsizsə, kimizi də aparaq qoyaq xəstəxanaya. Yəni bilək ki, kimizi də müalicə alırsınız da. Yəni mən bilim də, yəni. Yo, sən başın çatır. Ha? Arzunu öldürsünlər orada, şəkilləri deyil burada. Yaxşı, onda ki Arzunun şəkillərini vuraq. Ya kimisə şəklini vurmalıyıq da divara da, yəni. Açı, bir variant verirəm də. Yaxşı, indi mən yenə də bunu eləyəm. Siz ümumiyyət bunu da eləmir uşaqlı. Otomuzsuz burada sakin. Düz deyə variant verirsən, amma qardaşım, variantların dəxlisizdir. Haa, mən küpülmə mənim başıma gör, kim mənə şeydir? Haa, dəxlisiz sən özün sənə ki şey. Boynu var ki, dəxlisiz variant. Dünya ən dəxlisiz var, mənə məsələt verir. Allah, boynu aldı, al boynu var. Kimsən, mən nəyə boynu aldım? Niyə boynu almışsan, nə dəxlisiz oldu? Axşamın xeyir, Rəcəb. Arzunun biraz qanı qaradı, get, sonra gələrsin, yaxşı? Bəstimişdin, Gəl bura. Otur bura. Otur. Qardaş, mənə gəyirsən? Gəyirəm evə, gəyim normalli fikirləşim də. Bu ortamda yəni fikirləşməm. İki dən xəstənin yanında oturmaq, üçüncüsü də gəldi. Yəni alınmayacaq da, qoy gedim evə. Olar, olar, gedim evə. Gəyim görüm Zakir nəyir? Haradadır? Düz yeri, dörd dən xəstə bir yerdəsə eləyə bilməz. O gün o evə gedmişdi, yəni nə oldu? Nəsə alındı mı? Boş ver, boş ver. Mən boynu var da dəxilsizsin, dəxil səsi var. Bu ayın ən şirat xəbərini eşitmişəm. Aysel mənə hər şeyi danışdı. Bu nə şirat xəbərdir ki? Deməmsən ki, sənin müdürün Babək'in qızıdır, hə? Ay, xeytəkar! Aysel dedi sənə, hə? Yəqin deyib də ki, qızı qaçırdıblar, qız yoxdur, bilmirik. Sağdı, ölüb, neyib, yəni bilmirik. Adı, tapılar da. Əsas oldu ki, Babək'in qızıdır. Ayar var. Saxla da bir.
Oğlum, atası kimdense şüphelerini verir? Bilmirəm ki. Atası öz hayındadır, xəstəxanadadır, ölür. Ölür. Necə yani? Harada? Hansı xəstəxanada? Da niye oturmuşuq? Durun, İkram dur ayağa, ayıbdır, dur ayağa, dur, dur oğlum, dur. Meyvədən zaten Allah yanına yaxşı döyürün sababıyın. Biz qohumluq münasibətlərimizi möhkəmlətməliyik, belə olma, dur, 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 qurban olun. Yaxşı tamam, otur da, otur özvə əl al da, yaxşı. Yaxşıdır, ölmür, yaxşıdır, zordur. Hə, şükür, şükür, şükür. Lap yaxşı, lap yaxşı. Amma deyirdim, gedərdik də, sonra, sonra gedərdik yanına da. Yaxşı döyür, biz qohumluq sababıyın üzbəöz gələcək, mən valla utanırım, sən sabaları qaynatındır, sən Papa. El adamın. Hı, hı. Mən bu 30 il ərzində səndən nəsə xahiş eləmişəm. Hı? Bir olub da 3-4 dəfə belə. Onları bir dənə də axırıncı xahişimi eləyim. O nə demək? Sən mənim oğlumsan, canciyərimsən. Nə qədər isən xahiş elə. Apar da mamanı yatmağa. Get də mama, get, get yatmağa, get. Götür də mama, bunları götür də. Götürəm. Götür də bunları. Hə, yaxşı, yaxşı da yaxşı. Şadlıq evdir bura. Hə, yaxşı. Zakir. Eşidirəm. Bax, mən bilmirəm sənə müdürü nə qədər pul təklif eləyib. Amma mən sənə onun iki qatını verəcəm. İstəyirsən üç qatını verim. Dedim axı, məsələ pulda deyil. Bəs nə dədi? Mən onu sata bilməyəcəm. Mən sənə şikayətçi olmayacağım. Polisə də deyəcəyim ki, sən məni xilas elədin. Heç bir problemin olmayacaq, pul da verəcəm sənə. Zakir, sən məni tanıyırsan, neçə illərdir bir yerdə işləyirdik. Bilirsən ki, yalancı adam deyirəm, nə deyirəmsə üstündə dururam. Sən bu deyilsən, sən elə insan deyilsən. Yox, sata bilmem. Zakir, Zakir, bir dəqiqə qulaq as mənə. Zakir. Təsəvvür edə, sənin pulun da çox olacaq. Özün rəhbər olacaqsan. Sən kimi sənin altında işləməməlisən. Ax, sən belə deyilsən, inan mənə. Nə qədər pul istəsən, verəcəm sənə. Həh. Və bir şirkət açacaq. Lap bir yerdə o şirkəti açarıq. Sən nə inəsən, hə? Sən? Hayda, yadıma düşmürək. Sala bilmirəm. Arzu qardaşım. Haradasan? Gəl də bir dənə işim var ya səndən. Arzu, dostum. Nə olar gəl də bir dənə işim var ya səndən. Vacib bir dənə işim var səndən, bir şey soruşacağım. Mənim arxa dayağım. Mənim əzizim, mənim qardaşım. Yaltaqlanma. Ah. Oh. Arzu, yaxşı gəldin. Aha, başladı yenə. Bu öz-özünə danışır, yuxuda danışır, deyinir əbə. Qonşuların yanında biyabır eləyəcək bizi. Sevda. Ay, Sevda. Hə? Yatırsan, düz yet yerbə. Yo, yatmıram. Qız, yatırsan da. Yo, yatmıram. Yatırsan axı. Yo, yatmıram. Yaxşı oldu, mən yatırım. Sən yatırmışsın. Nə oldu? Dərxanada yama elə bil. Nə tördü adamın. Üstünə şər atırıq. Deyəm, nə olub? Şey, bu... Arzu var ya, mənim sevdiyim bu. Qaçırıblar axı, onu bilirsən də. Hı. Bu, sənə mə Zakirin şəklini görsətdi. Dan bunu harca görmüşəm, yadıma sala bilmirəm. Bir dənə onlar kömək elə, bir dənə mənə yadıma salmanı. Demək, nə inirsən? Sən o adamı yadıma salmağa çalış. Zakiri? Hada Zakir? Sö? Hada, Söda. Ya bu mən bilirim də, yadıma sala bilmirəm, onu gör səni çağırdım da. Yoxsa xəstəsən, hə? Bir dəfə adam kimi sən mənə kömək elə bilməyəcəksən indi. Babacı, başladın yenə təqqirə, mən çıb yerə. Yaş, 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 başla qurbanım, gözlə. Gözlə. Neyinim indi, necə yadıma salam? Onda keçirik plan B-yə. Xatırlamağa çalış onu. Xatırlaya bilmirəm. Bir dənə də cəhd edəm.
hatırlaya bilmədim. Bir dənə axırıncı dəfə elə. Məzələn, sən məndən yadma çümür də deyirəm də. Görürsən, malsan da sən, mal. Of, bilirsən, niyə alınmır sən də? Çünki sənin içində bir qorxu var, başa düşdün, qorxu. Min dəfə demişəm, bu qorxun içində boğ. Başa düşdün sən, qorxursan sən. Yəkə kişisən, qorxma da bu arzu dayansan, sevdiyi itirəcəksən deyə qorxursan. Qorxma, biraz kiş ol, ürəkli ol. Davay, fikirək. Yadıma düşdü. Yadıma düşdü. Zabitin yanında görmüşəm onu mən. Dur, şişət. Dur, əlimi dəyişəcəm. Dur, şişət. Birinci dəfədir bəyəm, görmüşük də. Dur, cəhənnəm ol, ayıbdır. Görən olar, giz-giz hərəkətlə edirsən sən. Dur. Nəysə, lazım olsam zəng gəl. Arusanla bizi niyə yığmırsan? Gecənin bu vaxtı, bax, burada nə işimiz var? Deməli, yoldaşlar, sizi burada yığmağımda məqsədim odur ki, sizə deyim ki, sizdən adam olmayıb olmayacaq. Yola falatı, yola falatı. Sən uçsun. Yo, Mahir, yo. Mən doğrudan demək istəyirəm ki, sizdən adam olmayıb olmayacaq. Başa düşdün indi. Niyə edirsən? İmkan ver, sözümü deyin. Nəysə, Karoçi, sonra yığmışam deyim ki, bu... Dilmək istə ki, Zakir mənim nəsə yadıma gəlir, bildin? Yadıma düşdü, harada görmüşəm onu. Harada? Harada? Zabitin ofisində. Hə? Girdim, gördüm ki, bir qara oğlandı bir dənə, oturub orada belə dəxilis uşaq idi, bir dənə oğlan idi. Ara danışırsan sən. Necə nə danışırsan, he? Heç sonu, mən uşaqlar, mən yuxusuzam, mən gedim evə yatım. Nəsə qərar versəz, mənə də deyərsiz, yaxşı. Dur, bir şey deyərik. Otur aşağı, otur aşağı. Qorxsan, ha? Zabitdən qorxsan sən? Kim? Mən? Hayda. Mən qorxdum. Mən? Ha, mən qorxdum, ha. Ha, sən qorxdum. Birinci o qalmışdı hələ. Mən qorxmaq, hələ. Ondan qorxan onun kimi olsun. Qorxmaq, hələ. Qorxmaq. Açıq qorxuram, doğrudan qorxuram. Mən nə gizlədim. Yekə oğlansın, hə? Burada böyük-böyük danışır, nə o vaxt? Yadındadır? Nəysə, mənə variantlar deyin görüm, arzu necə xilas edəyək? Mən deyim. Polisə verin. Siz mənim qəhrəmanımsınız. Ya. Yox. Yox, bizim dövlətimizin polislərini belə boş-boş şeylər üstündə başın qatmayaq. O daha vacib işlər görürsən. Yox, başqa şey. Başqa şey deyək. Sən bir. Gəl, üçümüz bir rəşək, gedə bir başara. Ya, belə olmaz. Mahir, biraz az bax da, kinolara biraz, nə olar biraz? Baba, pis fikir idi. Kinolara az bax. Pis fikir idi. Kinolara biraz az bax. Amma kinolara az baxın, pis fikir idi, değil mi? Kinolara az bax. Sən də yıx sənə mə. Sənə? Yıx da sənə mə, hə, daha yaxşı ideyəm var. Qızın ağzını açın, hə. Niyə gətirmişsiniz mənim buraya? Arzu. Yadıma gəlir, nə vaxtsa bizim turizm şirkətində müsahibəyə gələndə bax hələ belə oturmuşdu, titriyirdim. Amma o vaxt titrəmənin səbəbi daha çox həyəcan idi, nəinki qorxu. Arzu xanım, sən də mənim kimi bu həyatda öz ayaqların üstə durmaq istəyirdin. Varlıq da ola. Arzuşka. Papina doçka.
Mən anamı itirəndə 4 yaşım var idi. Nə qədər çalışıram, üz yadıma gəlmir. Məndən nə istəyirsən axı? Qaldım tək, kimsəsiz. Atam gəlib mənə Moskva apardı. Öz yerin ailəsinə. Ögey anam, ögey bacı qardaş, ögey şəhər, ögey ölkə. Amma atam məni həyata qaytara bildi. Nədəsə mənim həyatıma bir istilik, bir doğmalıq gəldi. Mənim aradasa boş, donmuş bir qəlbim qızışdı. Mən həyata qayıtdım, başladım işləməyə. Hər şey o məhkəmə gününə qədər idi. Sən mənə məhkəmədə biabır eləyəndə zalda atam mənə elə baxdı ki, mən başa düşdüm ki, artıq mənim atam yoxdur. Yadındadır, demək olar ki, sən mənim hər şeyimi əlimə aldın. Sənə demişdim ki, hər əməlin bir nəticəsi var. Arzu? Arzu? Arzu! Demədən axı nə istəyirsən? Deməli uşaqlar, planımızla sizi tanış edirəm. Demək planımızın adı Zızı Yaxı. Nə? Rızı yaxı nədir, ay Arzu? Zakirin, zabitin yanından Arzunu xilas etmək. Ay kişi, nə eyvə lazım bu boyda hərflər? Bir şərmə ilə yazıra ki, Arzu əməliyyatı qarşını geçsin də məsələ. Mahir, qarışma da, onlar qarışma, mənim planım. Demək, bizi tanımamaq üçün hərəmizə ad qoymuşam. Hamımıza şəhər adı qoymuşam. Sən, Stockholm. Stockholm? Hə. Sən, Rio. Rio. Sən, Tokyo. Tokyo. Mən gördüyünüz kimi Berlin. Bu indi sənsən? Hə, bu mənim. Biz niyə öz şəhər adlarımızı qoymuruq ki? Kinod da, bu kinoda olmuşdu. Daha maraqlıdır da yəni. Arzu. Düz deyir də sənə, öz şəhər adlarımız olsun. Daha maraqlı deyir, o daha maraqlıdır. Yaxşı. Sən olsan Şamaxı. Hə, Şamaxı. Sən olsan Kürdaxanı. Bir dəqiqə, xaric edəm, bu mənə niyə qəsəb adı qoydun ki, bu onlara rayon şəhər, Kürdaxan niyə? Sən şəhər potensialın yoxdur hələ, sən hələ cavansın. Arqadaş, heç olmasa belə suvar yaz oraya, yəni öldə... Yo, olmaz. Aa, bu düzgün də olur. Sənəm, sən olursan Qazax. Sən olsan Qazax. Mən də oluram Oğuz. Tovuz? Oğuz. Gəncə? Xəstəsiniz siz? Görmüşsünüz, Oğuz yazmışam bura. Nağıldadılar da. Demək, hazırsınızsa... Nə böyüdüm? Hazırsınızsa plan danışım sizə hamıza. Yox, qardaş, mən bu məsələdə yoxam. Ona görə ki, mənə orada Kürdaxanı... Niyə bunlara şəhər mənə Kürdaxanı qoysun? Arzu. Düz deyir də, Mahirə də bir şəhər adı qoydu, bir də maraqlı şəhər adı. Yaxşı, yoxdur, ad yoxdur. Rahatladınız indi, ad yoxdur, olmayacaq, ad zad yoxdur. Yaxın gələn planı danışmışsın. O nədir Mahir qoyundakı? Biraz fahiməli olsun da, həmələr altında. Çıxar da ona, ayıbdır. İran tərənələrini oxşuysan. Gülüş, pis deyir, yaraşma, pis deyir. Nəsə, yaxın gələn planı danışım. Gəlin bura. Demək, bu yolla gedirik. Hazırsınız yoldaşlar. Hazırıq. İcazə verin, mən bir dənə sual verim. İcazə ver. Tez ol. Niyə biz bu əməliyyata gecə yox, məhz sübh tezdən gəlmişik, sübh tezdən? Təcavüb verin mənə. Ay, sağ ol, hadisən. Biz bizə niyə gecə gəlmişik? Biz onları çaşdırdıq, onları yanıldıq başa düşdən. Onlar bizi gecə gözlər, amma biz səhər gəlirik. Başa düşdün indi. Yəni? Demək, nə indirik? Sənəm, hazırsanız? Hazırım. Yoldaşlar, ən önəmli anını deyirəm sizə. Mən 1-2-3 deyəndə, İskəndər sən sağdan, Mahir sən soldan çıxsan. Eşdin mənə? Dava, getdik. Əl üstə. Nəsə, getdik. 1-2-3
Seni bu kahramanlar xilas eləyəcək? Hı? Gedin, gedin, gətirin. Ablam, gedin işləyin də. Hə. Süpermenlər. Min dəfə dedim ki, sağa gedin, sağa. Tupoy sənsən, sağla sola ayıra bilmirsənsən. Aa, tupoy sənsən, axmağım bir axmaq. Sən mənə dedin ne? Sağa. Ama sən mənə demədin, sənə sağlı yoksa mənim sağlı. Kimi sağlı deyəcəm, sən dedim ki, sən sağlı. Aman, adam, sen, adam, sen, adam, sen, bu adam bu ayıra bilsən. Ne fayda, mən sən min dəfə dedim ki, sağla sola. Hə, Arzu xanım. Arzu xanım, sən nə deyəkən, gör nə deyəkən? Yo, sən nə deyirəm? Mən, gör nə deyəkən? Hadi. Mən Arzu xanım deyə bilməzsiniz siz. Deyirəm deyəm deyəm. Bilməzsiniz. Deyirəm hə! O tərəfədə gəsərəm. Deyəm mərsiniz. Deyin də nə olar. Zəhrim var, yanda bir deyəm. Bir dəstə avara gətirmişsən mənim üstümə. Nə olmalıydı burada indi? Hə? Hə, xanım rica edirəm, deyilən sözləri üstünüzü götürməyin. Ya, asıl üstümə götürmürdüm. Əslində, mən sən atondan nəsə bir hərəkət gözləyirdim. Amma səninki də mənim kimi ata tərəfdən gətirmədi. Nə oldu, bəyənmədiniz bizi, hə? Göbiz qorxuruq indi, göbiz sizdən qorxuruq indi, hə? Giyimiz qara kostümə indi bizə, silahı tutdu. Mən silahdan qorxuram, mən təkbətən çıxaram. Səndən istədiyim vaxtı mən söhbət edim. Nə oldu, monoloq bitdi? Hər dəfə silah götürürsünüz, ürüz eləmişsiniz. Danış da danış, nə oldu? Eləməzsiniz, elə bilərəm. Mən yaxınlarım tanıyır. Mən insana və insan azadlığına böyük hürmətlə yanaşan bir insan. Onu məni tanıyanlar, yaxınlarım bilir. Yani insan istediği kimi yaşayıp, istediği kimi gebelebilir. Yani öz ölümünü seçebilir. Tüketke doğranmak, kebablık, tüketke. Veya dərzi soyulup, qan axmadan gedə bilər. Və sairə, və sairə. İç kimi döyülüb, sürsümüyü qurt qəşil olandan sonra can vermək. Məlim, orada stop eləyək. Amma sənə əlim gəlmir, davam. Sən işgəncə verə bilməyəcəm mən. Bəli, mən də insanam, mənim də zəif edərim var. Bəli. Ancaq güllə. Tez ki fikrim dəyişməz. Ha? Haradayım? Haradasınız? Ne indirsiniz? Həmin yerdə. Bir de sən niyə gözdürdüm Aylasan? Hı? Son sözlərin varsa de. Arzu bəy. Bezdirdin mənə, bezdirdin. Arzu. Arzu. Mən səni çoxdan demək istəyirdim. Mən səni... Mən... Hədi, hə? Mən... Atın sağlayıra. Hadi imkan verin də.
Kardeşler necesiz? Sağ ol Recep. Yine Recep bizi klas eledi. Gördünüz? Ya, boş şey değil. Dünen gece gördüm nese pulan gurursuz. Gizlin size kulak asırdım. Çok sağ ol Recep, çok sağ ol. Hava olsun Recep. Hava olsun ben... Aslında sana bilirdim böyle sana. Bu derecede bilmiyordum. Şalom sana. Yakşı sana. Bana göre özü bir riske attı. Boş şeydi. Ama ümit edelim sabah işe çıkacaksın. Senem. İskender. Özünü nece seversen. Yakışım sen. Yakışı. Bir dakika. Biz küsmüştü yakı. Ha, barışmadık. Yok. Yok. Elbette barıştım. Ha. Körpe şahidim benim. Ecep mehribandılar. Sen niye baksan oğlum? Sessiz ha. Yakın ağzımızdan da kesin bize ne olur. Allah sevgi, Allah yakışık. Dedem, oturmuştuk abi ilk de biz. Ay da bu, Lars bu ünvan zaten yoktu mu? Yıkıldı. Oradan gidelim. Yettik, yettik. Muhabbet müellim. Bakalım geri gelin. İkincini götür. Çıkar lan ait de, yeşil olmasa İran taranelerim var. Peti, aha. Peti. Cümleyi gülüş kalak da. Peti. Bakın, bakın. Deme bak, Cavidan. Cavidan ne? Çözde planet çektim burada. Cavidan koydum abi. Getti. Demeli Mahir. Sen bu sen. Abi el yazdım, ben el yazdım bomba dedi. Gülmeli de neydi? Getti ya. Ha. Demeli İskender. Bu sensin. Adın olacak Stol Kolm. Eşitin sen.